Rusiyanın Novorossiysk şəhərində tüğyan edən meşə yanğınlarının miqyası genişlənir. Fövqəladə Hallar Nazirliyinin yaydığı məlumata görə yanğın 62 hektar sahəni əhatə edir. İstirahət mərkəzlərindən birində 11 tikiliyə ziyan dəyib, daha 2 mərkəzdə yaşıllıq sahəsi yanıb. Bir nəfər xəsarət alıb, ümumilikdə 6 istirahət mərkəzindən 500 nəfər təxliyə edilib. Yanğınlarla əlaqədar Novorossiyskdə fövqəladə vəziyyət elan edilib. Əraziyə 300-dən çox yanğın söndürən və 80-dən çox texnika cəlb olunub. Güclü külək alovla mübarizəni çətinləşdirir.